Car Parking videosu hər kəsi salamlayıram. Bu günləri Car Parkingdə sıfırdan hesab yığmanın yeni bir bölümü ilə qarşınızdayam. Bildiyiniz kimi sıfırdan hesab yığmanın ilk bölümündə demişdim ki 40 like gəlsə yeni bir bölüm gələcək. Tam demək olar ki, bir 2 ay əvvəl çəkmişdik. 40 like da yoxsa çox sağ olun, 50 like atdınız. Bu günlər ikinci bölümü söz verirəm ki çəkirəm. Biraz gecikdiyinə görə üzrlü sayın. Gördüyünüz kimi hesabımız tam sıfır vəziyyətindədir. Beginner səviyyəmiz belə yəni. Adda göstərim, yəni bizim hesabdır. Yəni təzə açmışam da yəni. Buradan bu gün biz maşın falan alıb satım eləməyəcəyik. Bu günləri səviyyələrdən park görevlərini etməklə başlayacağıq. Yəni sadəcə park görevlərini edərək ikinci bölümü bitirəcəyik. Buradan direksiyon seçirəm təbii ki. Biraz qabağa gələk. Direksiyona ehtiyac yoxdur. Heç saxla verməm. Düpbədüz verdim, öz özünə saxladı. Bu biraz çətindir. Bu bir açılsın ha. Bu biraz çətindir. Qardaş tez keç bura, tez keç. Ay keç də, qarnına var sənin. Diri diri alır BMW-ni qardaş. Yəni sıfır pulla başlayaq. Nəzərə alın sıfır pulu. Demək bir 2000 pulumuz oldu, yəni nə bilim. Burada bir demək olar, oy, az qalsın dəymişdim. Yəni videonun arxaya verin. Az qalsın dəymiş daha. Risk çıxdı. Çox risk çıxdı. Bir 50 dənə falan eləməyi fikirləşirəm. 40 dənə, 40 dənə eləyək dostlar, 40 dənə. Bildiyiniz kimi 82 dənədir, ya 88 dənədir görəv. Fark görəv də yəni. 40 dənə ya 41 dənə eləməyə çalışacağam. Yəni yarısını falan etməyə çalışacağam. Yarısını da sonrakı videolarda eləyərik. Saxlayaq burada abisi. Görə bir 40 dənə eləyən sonra görə nə qədər pulumuz olacaq. Təxminlərinizi yorum yazın dostlar. Buradan gedirik bu tərəfə. Hardadır? Buradadır. Ehtiyatlı ol. Buraya yəqin arxaya deyil. Hafizə. Gördüyünüz kimi qocam nə qədər? 960 dənə pul verdi. Tam 7.9 saniyə qutar. Yəni 8 dənə, yəni 7.98 eləyir də. Baxaq, ay zibil. Qaqa. Ay zibil. Qaqa mən niyə dəyirəm bunlara? Aa, qaqa bu fer dəyir ancaq ora. Perdok çox aşağıdır maşının. Sağ Allah şükür çıxa bildi. Deyirəm düpbədüz çıxaq gedək. Gəl buradan buradan buradan. Oh, elə bildim dəyəcək. Easy, easy boy, easy boy. Buradan o arxaya getməsin. Qurban, o arxaya nə olar yox. Hafıza. Bilmirəm, orada nə qədər 800 dənə pul vermiş də deyəsən. 7.9 saniyə qurtarmışdıq. 2000 pul verdi. Babat pul verdi amma. 10 min olar ha pulumuz. Oho. Ayda, ən zələm getdiyim yer bura deyə. Eləməliyik də məcburuq. Az kamera ayarlayaq. Getmir. Maşın ölüb. Maşın 0 dərəcədədir. Ölüb maşın, ölüb. Nədir 90 ilə gedir, amma məzələnmə. Buradan çıxaq hər ehtimal var, çölə çıxaq. Car Parkingin eski sürümü deyil bu. Amma buradan buraya park etsə yazılıb. Getmir, ölüb. 25 ilə gedir, məzələnmə. Qaqa biraz qalx heç olmasa 30-a. 25 damdır. Getmir, ölüb. Biz hara park edirik? Biz nə qədər saniyə, neçə saniyə, neçə dəqiqə gəldik ala biz burada? 43, 43 saniyə gəldi. Yola bura, məzələnmə. 2000 pul vermişdi əvvəlki. O bu daha çox pul verdi. Deyəsən artıq da daha çox pul verir. Yəni başqa parka keçsək də daha çox pul verir. Buradan girir benzin yerinə. Neysə bax burada öyrənərsiniz. Ay bu səhv girdim, səhv girdim, səhv girdim. Amma problem olmaz. Bizim səhv girsək gəlib axırda düz yerə giririk. Nə qədər 2100 neçə vermişdi. 2370 neçə yaxşıdır. Yaxşıdır. Otur. Yadınızdadırsa yəqin ki, bu canavarla babat iki təkər qaldırırdıq da yəqin ki, yadınızdadır. Sinyal verək, çık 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 döndük bura. Cəma buradadır. Buradan bunu yandıraq. Salam aleyküm, niyə oradan polnu bak vur brat? Heç baxmadıq lazım deyil. Hadi inşallah tır olmaz təzədən. Allah şükür. O Camaro. Çık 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 çık. Aa, döndük bura. Ay tərs eləyirik parkı. Yoxsa yox saxla zibil. Nə də o qorxdu. İti gördüm qorxdum. O sən iti gördüm qorxdum. Ay deyirəm də. Ay da hara getdik biz? Ay şey dəyməsə yaxşıdır. Bura parki. Oho, ay, ay saxla. Allah maşının içinə girdim məzələ. Aha, aha. Maşın içinə girdi, amma heç dəyib eləmədi. Hə, vəsə, görüm nə qədər verəcək. 30 saniyə tamammış, yaxşıdır. Görüm nə qədər verəcək. Sizə bir like atmağı, kanalımıza da abunə olmağı unutmayın. Görək 2700 verdi. Sonraki bölüm üçün 40 like istəyirəm. Şimdi də 50 like istəyirəm. Görək sıfırdan hesab yığma bölümünü sevirsiniz yoxsa sevmirsiniz. Oho, o driftlə döndüm bura, məzələnmə. Gör drifti gördünüz. Aha, qaqaş girdim mən, al al girdim mən. Sənə pravo verəni. Sənə pravo verənə ogromlu salamımı göndərim. Buradan verək biraz arxaya. Cüm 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 cüm. Ha, vəsə, durduq. Hazırdır. Görüm nə qədər verəcək. 14 saniyə qurtarmış. Aba, daha az verdilər mənə necə. 1389 qaqa. Qayıtsa olmasa biraz çox ver. Artıq da olmasa biraz çox ver, brat. Meydan oxumaya davam et. Buradan sindən çıx, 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 çıx. Döndür bura. İndi bunu çıx çıxın eləyək. Çıx, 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 çıx. Oy, getdik. Biz arxasına gedirik. Valla buradadır. Saxla ver arxaya, ver, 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 ver. Velosiped var ala burada. Qardaş kiminsə Allah kömək olsun hesab etsin. Yapışdır be. 24 saniyə qurtarmışam nə qədər. Nə az verdi o bu? Nə az az artır o bu? Bayaq ki 100 artır. Bilmirəm 3000 verməyəcək. Bu nədir o? 700 zülmlə gəlib çıxdı. Nə az versən. Yoxsa getcə azalır. Getcə azalsa bu nə eləyirik biz bu görəvi? Görüm. Oho, heç görmədim yolu. Range Rover elədi yəni burada. Bu Range Rover 1800-lər, 800-cü ildən qalıb. Bu təzəyə oxşamır. Və pula baxmadıq, başımı baxın. Yükleniyor. İndi gəlib ora aparırıq deyir. Həm də ehtiyatla dönsək. Oh, qəşəng döndük. Elə bildim düz gedəcəyik. Maşının arxasını gördüm, maşının arxasına gedəcəm. Saxla. Ay, heç saxlamadım, öz-özünə dayandı. Qoy görə bir dənə, bir dənə, bir dənə, bir dənə. Bu neçəncə, bir dənə çıxıb baxarıq. Təxminlərinizi yoruma yazın görək nə qədər pulumuz olacaq bizim. Görün baxın, buradan dönürük bu tərəfə. O, yaz qalsın dəymişdi. Buraya park et. Yəqin düz səhv demir. Ay zibil. Qaqa yaz da ora, yaz ki ya düz park et, ya fırlan park et də. İndi mən nə bilim ora düz eləyəcəm yoxsa səhv eləyəcəm. Mən heç bilmirəm. Oo, minəmil ha. Qıl qıl dəydi ha. Ha, vəsə. Görüm nə də oldu. Yəni gözə görüm nə qədər verdi. 2700 olmuş. Bayaqkının pulunu çıxartdıq o pişi. O pişi bayaqkının pulunu çıxartdıq. Gedir aşağı. Maşın içinə sürsən babat olar məncə. Vəsə getdik. Hadi arxadakı birdən sürüşüb gedə də. Oho. Ondan qorxuram. Niyə getmir? Maşın məndə olsaydı bunu biraz sürətini də qaldırardım. Getmir ya maşın, ölüb. Arxadakı driftlədi. İnşallah dəyməz ora hafsa hafsa. Arxadakı artıq arxadakı elə bir ki 6 ayıq deyil, drift eləyir ancaq. Görüm bura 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 saxla saxla. 83-ə qurtararıq bunu. 80 saniyə kimi qurtarsaq. Arabayı düz park eləmişəm də brat. Qasan məzələnirsən mənim deyəsən. Ya da fuso. Görüm 45 saniyə qurtarmış. Görüm nə qədər şey verəcək. Yo 1000 1000 1000 2000 2000 olsa yaxşı hafsa. 2220 yaxşıdır. Yaxşıdır dostlar. Qoy görək burada deyir ki kamyonu. Kamyon gətirib bura qoyacağıq. Dəqiqə. Arxa arxaya veririk. Oy, heç yaxşı girmədi. Heç yaxşı girmədi. Ha. Davam et, gedək biraz arxaya, arxaya sürək, sürək, sürək. Burada maşınlar çox yavaşdır. Nə qədər verəcək? 500 zat. 1200. Görüm nə qədər verəcək? 1590 sənət qədər. Kliniya kabul et, getdi. Buradan çıxırıq çölə. Va içindən zordur ha bunu sürmək. Gerçək həyatda onun içindən sürsən. Adam sürmək istəməz insanın. Qabaqda desən, yoxsa qabaqdan dönəcəyik biz. Ha, oradan dönürük. Deyirəm də dönəcəyik buradan. Hə, bunu biraz uzundan verim, rahat dönək buradan. Hadi ay, qoşqu dəydi ora, tralli dəydi ora, nəsə getdik. Gəl buradan get, bu yoldan gedək. O tırların yoludur bura, yavaş gedənlərin yoludur. Biraz düz getsin, inşallah özü saxladar. Hə, Sən nə qədər verəcək indi? Qəşəng artır ha. 2000 versə yaxşıdır. 2400 yaxşıdır o. Yaxşıdır. Yükleniyor. Okumaya kabul et. Getdik. Bu nə M4-dür bu nədir? M4 nə? Oho, maşın az olsun cavab dəymişdi bizə. O bu nə sürətdir o? M8 M4-dür nədir bu? A nəyə dəqiqə heç nəyə dəymədim. Oyunda bug var, heç nəyə dəymədim. Abi yəni üzr istəyirəm, uçdum buradan, sağ ol. A burada nəyə dəydim ki mən qaqa? A nə var ya burada, nəyə dəyirəm mən? A heç nə yoxdur axı, məzələri bu car parking bizlə. Taksi zibinə deyən. Ya sadəcə mən burada 20 ilə gedirəm. Qaş yəni nədə, nəsə dəysə var ha. Qasan da sən nəyi dəyirsən, mənə maraqlıdır. Sənə görə gör neçə gəlmiş ha qardaş. Əfsun. Yəqin ki deməyəcək də bunu düz elə ya səhv elə. Düz deyirsə yaxşıdır. Oh, qurtardı. Gör nə qədər verəcək. 2000 versə yəni yaxşıdır. 2000 keçdi. Çox verdi o. 2600 neçə verdi. Elə çox deyirəm, güya ən çox bu verdi. Gətirik Cameron bura qoyuruq. Tak, gətirik gedək qoyaq ora. O skor getdi o tərəfə. Ay zibil. Allah. Ona çatacağam. O təcil yardım kəsməyə çalışacağam. Mən geri tez get, tez get, tez get, tez get. Ay zibil tez get çataq ona. Necə sol arxasında gəldi. Range Rover yana park ediyoruz. Durmuşam la brat. Gör nə qədər verəcək. Bratımız o arxada təcil yardım ilə gəldi bura. 2000 keçsə yaxşı da. 2600 neçə. Ən çox bu verdi. Rekor özü ən çox bu verdi. Gəl bir dənə tez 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 meydan oxumaya kabul et. Ay zibil buradan. Ay da nə olar bunu yox, qurban olum bunu yox. Ay zibil. Ay Allah. Mən hara düşdüm ay Allah. Mən bu car parkingin harasına düşdüm. İnşallah geri-geri park elə deməz. Desə mənim ürəyim çatdı. O necə dəymədi. Oh! Az qalsın poçta dəymişdik. Düz deyirsə yaxşıdır. Dönməyə də verəcək. Heç olmasa bir 2000 ver brat. 2000 2000 2000 götürsək babat olar. 3000 3000 versə rekor olarsan bura. 3000 ver, no 3000 ver rekor ol. Rekordur. Ən çox verən 4000 verdi. 4600 pul verdi. Oh my god. Gəl bu online desəsən heç bu qədər verməzlər sana sana. Ben meydan oxumaya kabul et. Bura tez keç qaqa. Sənə gözləməyə mənim sən halım yox. Oy. Ay elə bildim saxlamayacaq. Az qalsın dəymişdi. Hə, sof sof sof. Arabayı düz bax, düz də brat. Bu görə 2000 versə yaxşı olar yəni 2000. 2000 2000 götürsə babat olar. Bu rekor inanmıram bu rekor olsun. 3000 özü də 3100 neçə. Elə 3000 özürlə gəldi. Rekor olmaz. Qəşəng verir amma. 3000 3000 babat verir. Biraz belə eləyək. Bayaqçının yerinə gəldi biz burada. Durmuşam bura. Görməyə 3000-ə çox olsa tez artır biraz. 2000-ə çatır. 2000-ə tez çatdı. 3000, 3000 də keçdi. 3300. Rekor yaxşı da 4600 sənə. Meydan oxuma. Ay. Park görevində ən zəhləm getdiyim görev budur dostlar. Bax nə deyirəm sizə, ən zəhləm getdiyim görev budur. Demək ki, tərsinə elə. Hə, belə eləyim bəsdir. Saxla. Gör nə qədər verəcək. 2000 keçsə yaxşıdır. Çox uzadır. Qey videomu elə biraz. Gör 1900 neçə. Buna baxmayacağam. Bunu eləyək də buna baxmayacağam. Hadi inşallah arxa-arxa eləmərsən. Hara uçdu bu? Ay ay. Dediyim kimi dostlar, 50 like atın, 3-cü bölümə gəlsin. 3-cü bölümə bəlkə başqa şey elədik. Maşın alım satım elədik ya başqa bir görev zadı elədik bəlkə yəni. Buradan belə rahat dönək gedək. Buradan geri dön. Tərs demir. Belə buraya park et. Belə yazılsa yəqin belədir. Deyirəm də. Fırlanmağından bildim ki, belə saxlayırsan. Nəsə başımı bırax. Onsuz da 2000-dən çox verirsə bizə bəsdir. Bir 20 dolar ha məncə. Bu uzun olur sən olursan, yoxsa o birisi daha uzun olur. Videomu bəs kəsdim elə bil mən. Ucundan bir damcı. Allah ay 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 ay. Az qalsın getmişdi. Hə, videonun ucundan biraz kəsdim elə bil. Deyəsən bu daha uzun olmalıdır, səhv eləmirəmsə. Əslində o ilk bölümdə mən bir çox yerini kəsmişdim deyə 20 dəqiqə alındı. Yəni bazara maşını qoydum, satmağım üçün nə qədər gözlədim, bir 20 dəqiqə falan. Həqiqətən deyirəm, ha dostlar, 20 dəqiqə falan gözlədim. Yəni hiylə eləmirik də. Bir çox car parking videosu çəkənlər var, populyar YouTuberlər var. Hə, onlar çəkəndə fikirləşirəm ki, qurğu kimi çəkirlər. Dostlarına falan deyirlər. Görmüsünüz videonu dayandırırlar, sonra tez gəlib alırlar. Oy, da zülmlə gəlmişdi bura. Və dostlar, görürsünüz kimi gəldiysə buradan yanmışdıq, yoxsa yox. Biraz yuxarını görmürəm. İçdən sürəyə bəlkə. Çox da olsa, az da olsa o çöl çıxdıq. Bir dənə get sənə qurban. Ay sənin Allah bəlanı, Allah. Yox, yox, üzr istəyirəm, üzr istəyirəm. Çıx get sən. Eşitmədim, qulaq asmadım. 3000 versə 2100 neysə başım bırax. Kimlə tanımadıq bəs bizə. Yükleniyor. Arxasını verəcək, yox, məzələnmə. Hə, fısa, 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 fısa. Arxasını deyən necə yəni arxasını bura verəcəyik. Belə düz gedib verək də yəqin ki, hə, fısa. Düz gedib verirsə bəsdir bizə. İncə saxla, gör nə qədər verəcək. 2000-dən çox versə bəs dedim kimi. Qoy görüm nə qədər verəcək. 3000, 3000 verəcək. Məzələnmə. 3090 zat. Qəşəng verdi amma. Palit eləmin qəşəng verdi. Buradan arxaya verəcəyik. O, bunu içindən sürməyi çox xoşlayıram. Amma prosta heç nəyə dəyməsək də. İçindən bu arada maşınları yaxşı sürürəm. Prosta bu. Aga, bunu biraz arxaya ver belə. Aga, bu belə daha zordur sən öl. Qumun üstündən keçdi, palit eləmin. O, çox sürətli gedir maşın. Bizi içdən yaramır. Bizi içdən yaramır. Nə qədər çəkdik ala videonu biz. Ay sən Allah bəlanı versin. Tez cəhənnəm ol get. Nə qədər tez ol. Şşt, o, drifti gördünüz. Oho, oho. Arxası az qalsın dəymişdi. Aga, aga, gözdə az qalsın o dəymişdi o Ford Transit kimi idi. Qaqa sən də deyəsən mənlə məzələnirsən. Bu orada necə keçim qaqa? Ön tampon dəyirsən, mən necə keçim burada? Bax necə keçim? A məzələnmə də qaqa, qutar da nə olar? Deyir bir dənə bölümü çəkək qutaraq da sən canlar dəyməsin. Mən necə keçim? Hardan keçim? Hardan keçim mən? Ay Allah, sənə qurban olum. Gedib cəhənnəmin ortasından keçim. Hardan keçim? Allah kömək eləmir, eləməsin, lazım deyil. Özüm keçərəm burdan. Tez keç, nə olar? Tez keç də. Qarnıva tüpürüm sən, tez keç biraz. Çox abartmıram. 3 dəfə elədim. Sən demə yavaş-yavaş keçirsən buradan. Bilirəm, amma qalxıb düşür. Bir dənə dəyməsə bunlara. Of, az qalsın. Buradan keçər Allah. Kamera çox iti günündədir. Keçməz məndə. Yaxşı özümüzü riskə atmadıq. Facecamda puzzle oldu. Nəysə getdik. Buraya park et. O kamera niyə belədir? Ayda hələ şey fikirləşmirəm. Öndə hələ şey olacaq. Bunu park videolarına baxmışam. Oho. Biraz da arxaya versəydi sonra dəymişdi. Hər nəsə car parkingin biraz şeylərinə baxmışam. Bu park videolarına baxmışam. Deyəsən içdən sürürsən, çölə zada çıxmırsan da. İçdən əsl mənim işimdir sürmək. İçdən yaxşı sürürəm də. Yəni mən bu arada maşında sürəndə içdən daha çox sürməyi xoşlayıram. Çünki yəni böyüyəndə də, yəni böyüyəndə belə gerçək həyatda maşında sürəndə belə içdən sürürsən də, yəni çöldən sürməyəsən ki. Və çöldən sürəndə sürəsən ki, onu dronla da sürəsən ki. Meydan oxumaya davam et, bunu arxaya verək. Ha, problem yoxdur. Ay zibil. Ay sən Allah bəlanı versin. O az qalsın dəymişdi. Qardaş vecinə qoz qoymur. Qardaşım vecinə deyil. İçində 2. İçində 2 nədir? İnşallah bunu bufer dəyməzək. Bunu bufer dəysə. Bu hündür maşını brat. Bunu bufer dəysə şoka uğrayacağım, değil mi? Çox hündür maşındır bu. Hündür maşına bufer nəyə dəyir? Getdik. Bax bura gəldi, burada yerdə dəysə. Dəymə, nə olur, nə olur, həfsə getdik. Yəni buradan keçsə, bax bir yəni bur axırıncı bura, bir yəni buradan keçsək, axırıncı pis yer buradır. Keçdiksə bəsdir bizə, dönək bura, düz gedirik. Sürdə bura, maşın getmir. Bəlkə 30-dan eləyək. İndi 20-dən 20 neçəsini eləmiş olarıq ha dostlar. Biraz arxaya verək. Görüm. Hə, verək, verək qabağa ehtiyatlı ol, ehtiyatlı ol. Dönək bura. Hadi inşallah arxaya deməz. O polis maşını görmədim. O polis maşını az qalsın dəymişdim. Qoy görüm. Görüm hə getdik. 50 60. Buraya park et. Qa demə fırlanırıq yaxşı brat. Desən sənə küsərəm. Qa kamera görsəm, o qədər balacadır ki kamera. Kamera görsəm. Demə fırlanırıq ha. Allah sənin bəlanı versin. Görüm inşallah Allah sənin bəlanı versin. Yaxşı da heç olmasa bura gəldik. Qoy təzədən heç başlamaq istəmirəm amma. Çünki çox gəldik. 2 saata gəldik demək olar. Allah şükür heç olmasa bura gəldik. Görüm heç olmasa 2000-dən çox versən yaxşıdır. Affetmədim səni. Küstüm səni, affetmə. Küstüm sənə, kalbimi kırdım, pişmiş gəlli. Mən düppədüz verəcəyik. Arxa-arxaya verib oradan çıxırıq. Görmədim. Qaqa çox yol çox balacadır. Qaqa kamera çox yaxşı deyil. Gedib divarın içinə girir kamera. Rahat baxa bilmirsən. Üf, az qalsın transa dəymişdim. Burada maşında da yoxdur ki, rahat çıxaq. Arxadan maşın gəlmir. Maşınlara görə rahat deyiləm biraz. Belə ver qabağa da qaqa. Belə veririk də. Hı. Gör nə qədər 2000-dən çox versə aff edərəm səni görək. Zənəm 2000 ver bəsdir. Əfso. Affettim səni. 2000 verirsə affettim səni. Meydan oxumaya kabul et. Ay zibil içindən sürürük. Sizə iç şoförü professionalı demişdim ya. Aşağı gedirik biz. Aşağıda nəsə buraya park et. Zad yazılmışdı. Oh, az qalsın dəymişdi. Ha. Sən deyəm az qalsın dəymişdi. Qıl-qıl keçdi ha. Oh, dibindən keçirik. Ehtiyatlı olun. Divara dəyib dibindən keçirik. Az qalsın buna bufer dəymişdi. Buraya park et. Nə demə fırlanma. Ay sən Allah bəlanı versin. Qaqa əvvəldən neyində bu park etməni? Əvvəldən nə biz düz gedək yoxsa arxaya gedək? Qardaş bir geri zəkalıyıq, yoxsa biz geri zəkalıyıq? Brat, bax, bax qaqa. Çöldən sürmə deyirsən, brat, qaqa. Bu da sənə çöldən sürmə, qaqa. Ala. Arabayı düz park et, qaqa. Mən də bax içdən sürmürəm, görsən? Bax qaqa belə. Oyunun bug'ını bax belə tapırıq. 2000 versən aff edim, 2000. 2000 versən sənə park etdim. Affetmədim, park etdim sənə. Bu görək. Meydan oxumaya kabul et. Buradan dönək, dönək. Gözləyim bir dəqiqə dostlar. Çıx yuxarı, buradan beləcə arxaya. Sonra dostlar, burada içdən sürmə. Davay brat. Gel indi yaxşı özünsün qaqa. Al bu da sənin üçün içdən sürmə brat. Amma içdən sürməyi daha çox xoşlayıram mən. Oo, görürsüz deyirəm də, görürsüz deyirəm də dostlar, deyirəm də. Sadəcə ehtiyatlı olaq. Ara burada dəymişdi qabaqda. Burada yavaş keçdi deyəsən. Tullandıq deyəsən oldu deyəsən. Gözlə görüm. Burada. Look getdik. Hadi yuxarıda da var hələ. Oradan bunu keçsək bəsdir, bunu keçsək bəsdir. O iki dənə özdür. Öz saxlayacaq. Arabayı düz park eləmişəm də brat. Sən kayfdasan. 10 101. Sən hara gətirmisən qaqa bizi? Hafsa. Görüm nə qədər verəcək. 2000 ver aff eləyim seni. Deyən dostlar çıxaq görək nə qədər pulumuz olub. Oha, nə qədər pul var ya Allah. Puluma baxın, o nə qədər pul var. Oho, ho, ho. Demək olar 100 minə yaxındır. Park görədən bir dəqiqə sayaq buradan, heç hesablamayaq. 5, 10, 15, 20, 30. Yox, 20-dən sonra 30 gəlir. 5, 10, 15, 20, 25, 30, 31, 32, 33. 2 dənə də eləyək 35-ə kimi qutarsın videoda. Videoda qutarsın, siz də qutarın. Qoy görək. Saxlamağı gördünüz. Biraz qabağa. Qoy gəlməyin. Qırmızı maşın gəlmə. Sənə qırmızı çox yakışmıyor. FedEx-a baxırsan. Paralel park etmisən. Parkıva soxum. Ulan o ikisinin də arasından keçdim. Sibir çox balacadır. Qa çox balaca eləmisən sən bunu. Ver biraz qabağa. Bir də buradan verək. Az qalsın o Mitsubishi dəymişdi. Qa mən bunu park eləyə biləcəyim görəsən. Sən də çıx get tez. Adamın ayağına dəymişdi, az qalsın. Gör, mən bunu deyəsən park eləyəməyəcəyəm bu videoda. Qutar da da. Sənə qurban da qutar da brat, qutar. Ay getdim sağına çıxdım, soluna çıxdım da qutar sənin can, nə olar qutar. Qutar mən də videonu qutarım, nə olar. Qutar mən də videonu qutarım, xahiş edirəm, nə olar. Ay ay bil maşına görə. Bunu park deyirəm də, bayaqdan deyirəm sizə, bunu park eləyəməyəcəyik biz. Biz bu maşını bu gün park eləyəməyəcəyik. Arxanı göstər də, sənə tüpürüm yaşayışı var. Ay qaqa arxanı göstər də, bir dənə arxaya park eləyirəm də mən. Allaha şükür. Allahım sənə şükür ay Allah. Sənə şükür qutara bildik bunu. Gör nə idi. 2000 verməsən. Ha, vso. Vso 2000 verdin sənə yaxşı qaldı. 2900, 3000 verərdin. Nə qədər oldu? 78, 78 min zat. Az qalsın dəymişdi. Skor yaz qalsın dəymişdi. Bakın mən hara gedirəm, heç özüm də bilmirəm. Az qalsın dəymişdi FedEx-ə. Bir dəqiqə, bir dəqiqə. Ay, ehtiyatlı, ehtiyatlı. Oy, oho, ho, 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 ho. Hardan dönür? Biz hardan dönürük? Ümumiyyətcə, bax, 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 buradan dönür. Ay, zibil düşdü ya. Düşmədi, Allah bəlanı versin. Qab, bunu niyə göydə qoymusan? Görüm, görüm, görüm. Düşmə, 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 düşmə. Düşməyin, çıxılıb bəbələrim, düşməyin, düşməyin. Lan bir dənə dönək bu tərəfə. Yol çox balacadır. Diriyə getsin əfsə. Qaqa, demək ki, arxa-arxaya ver. Arxa-arxaya ver desəm var ha. Amma can arxa-arxaya verək. O, düşmə, düşmə, düşmə. Drift eləmək istədim, olmadı. Paz çıxdı. Oho, Allah. Tormuz yenə qazı basıram mən də. Elə həyəcanlanıram ki. Aramızda görə məsafə var. Az qalsın deymişdi, az qalsın. Vəsə belə gedək. Belə gedək biraz. Vəsə belə. Axırıncıdan. 2000-dən çox dostlar, 2000-dən çox versə, şeydir, davam eləyək. Görək 2000-dən çox versə davam eləyək. Sən Allah bəlanı versin. Davam eləyirik. Qocaraq, qocaraq. Bunda 3000-dən az versə dostlar, davam eləmirik. Yaxşı dostlar, 3000-dən az versə davam eləmirik. Qarşıdan orada gözlə bıraxdı. Ay yenə bura gəldik biz. Problem dostlar oyundadır. Çünki yerdə heç nə görmürəm. Getdiyim yerə gəlib şeyə girir. Nəsə maşının altına da dəyir nəsə. Sən burada 20 basma da bırax. Ol burada. Görüm. Allah bastırım 15-dən yuxarı qalxmır. Bu nədir? No, no, bastırım 16 ində oldu hələ. Dəymə, nə dəymə. Bura kimi zülmlə. Ağlaya-ağlaya gəlmiş ya bura kimi. Demək ki, fırlatsın tərsinə. Ay sən bəlanı versin. Yoxsa yox. Gözə görüm. Tərsinə fırlatsam Allah sənin bəlanı versin. Onun altında yaşama yaxşı. Bax dedim də tərsinə fırlatsan Allah sənin bəlanı versin. Gördün? Uf, Kamar. Aa, dostlar, Camaro ilə aramızdakı məsafə nə bax, nə bax. Aa, dəyib, dəyib amma oyun belə palit eləmir də. Maşını bura verib sonra təzədən gedə bilərik də yəqin ki. Belə vermək fikirləşirəm o Nissan GT-R-dır. Allah bəlanı versin o GTR sənin. Görüm hə, buradan belə fırlanaq. Facecam bu uçurdum o tərəfə. Facecam-da paz oldum hə biraz. Bu axırıncıdır. Ay zibil yenə eləyə bilmədim. Bəsdir, nə olar? Bəsdir, qurban olum, qutar, nə olar? Car parkingdə ən zəhləm getdiyimiz nədir? Bug'dır. Car parkingin yaradıcısı sən hə, Allaha and olsun deyirəm, ayağı və ayağını üstünə qoymusan. Əməlli başlı kayf yaşayırsan qaqa. Görür, görür, bir ildir güncəlləmə gətirir. Ancaq hamısında bug düzəltmə, bug düzəltmə yazıb. Nə oldu qaqa? Buglar düzəlmədi. Məncə bug düzəltmə deyil olar. Bilirsiniz nə dostlar? Təzədən bug gəlməkdir o məncə. Hardasa yenidən bug gəlir məncə. Yəni bug düzəltmək belə olmur dostlar. Ancaq yazılır bug, bug fix zad yazılır ancaq. Baq düzəltmə zad yazdır. Bezdim Allah hamd olsun. Hanı qaqa, baq düzəltmə yazmısan. Hanı qaqa, düzəlib bax. Getdiyim yolda aşağısına ya bir nəsə girir. Mən görmürəm axı, orada heç nə yoxdur. GTR-dan bir dənə video keçdik də yəni. Buradan bir dənə dəyməsə, bir dənə dəyməsə. Ay dedi bu. Ay da olsa. Bax axırıncı Allaha şükür bir dənə qutarsın. Hə, görüm 3000 az versə davam etmirik. Lan qutan o 3000 az ver. Qurban 3000 az ver nə olar. Ama 3000 vermə nə olar 3000. Hə, vəsə. Allaha min şükür ayla yaxşı ki varsan. Sayəndə qurtardı videoda. Nə qədər pulumuz oldu? 83 min. Məncə yaxşı deyil məncə. O qədər də pis deyil. Yəni 30 nə elədik? Yəni onsuz da burada pulumuz çıxmır ki bizim. Görüm nə qədər elədik. Dən təzən sənə 5, 10, 15, 20, 25, 30, 35, 36 dənə elədik. Yaxşıdır yəni. Neyse o zaman videomuzu bırakırım. İnşallah bəyənərsiniz. Gələn videolarda görüşərik. Sağ olun.